Bu videoda sizə Laplace çevrilməsi kompensiyası haqqında danışacağam. Bu kompensiya təkçə diferensial tənliklərlə deyil, həmçinin riyaziyyatda öyrənəcəyiniz ən yararlı kompensiyalardan biridir. Xüsusilə mühəndislik sahəsi ilə maraqlanırsınızsa, Laplace çevrilməsi sizə diferensial tənlikləri həll etməklə yanaşı, funksiyaları və ya dalğa formalarını zaman sahəsindən tezlik sahəsinə çevirməyə, bəzi ifadələri başa düşməyə də kömək edəcək. Ancaq hələ ki onların hamısı barədə danışmayacağam. İndilik sadəcə Laplace çevrilməsinin nə olduğunu izah edəcəyəm. Onun nə olduğunu, riyazi cəhətdən izahını və bir neçə video ilə onun vasitəsilə diferensial tənlikləri həll etməyin necə əlverişli olduğunu sizə izah edəcəyəm. Bundan öncə digər üsullarla həll etdiyimiz diferensial tənliklərə indi yenidən baxacağıq. Eşimiz hələ ki davam edir və getdikcə daha çətin məsələləri həll edəcək. Deməli, Laplace çevrilməsi nədir? Deməli, Laplace çevrilməsi Laverna və Şirleydən olan, Lavernadakı kimi el ilə işarələnir. Bu misal sizin dövrünüzdən əvvəliə aid ola bilər. Ancaq mən bununla böyümüşəm. Hətta mənəcə bu mən uşaq olan zaman da təkrarlanıb. Deməli, bəzi funksiyaların Laplace çevrilməsi. Buradakı konvensiyaya əsasən, insanlar fx funksiyası demək əvəzinə ft funksiyası deyirlər. Çünki bir çox diferensial tənliklərdə və ya mühəndislik sahəsində siz zaman funksiyasından tezliks funksiyasına çevirirsiniz. Ərəs çaşdırırsa hələlik ona fikir verməyin. Ancaq T funksiyasının Laplace çevrilməsi bu funksiyanı S-in başqa funksiyasına çevirir. Bəs bunu necə edir? Yaxşı, indi isə elə də əhəmiyyəti olmayan bəzi riyazi qaydalar göstərəcəyəm. Bəs bunu necə çevirir? Bu mənəcə bir növ funksiyaların funksiyasıdır. Funksiya cismi ədədlər çoxluğundan digər ədədlər çoxluğuna götürəcək. Çevrilmə isə bir funksiya çoxluğundan digər funksiya çoxluğuna götürəcək. Gəlin bunu izah edim. Laplace çevrilməsi qeyri-məxfusi inteqral kimi verilir. Düzdür. Hələ ki qeyri-məxfusi inteqralları başa salmamışam. Ancaq indi izah edəcəyəm. İntegral 0-dan sonsuzluğa e üslü -st-yə vur ft funksiyası Google Laplace çevrilməsinin öltərcəsində nə varsa, Google vur dt. İnteqral bu sizə çox çətin və qarışıq görünə bilər. Ancaq misallarla bunu izah edəcəyəm. Deməli, Laplace çevrilməsi nədir? Tutaq ki, ft funksiyası 1-ə bərabərdir. Onda 1-in Laplace çevrilməsi nədir? Əgər ft funksiyası 1-ə bərabərdirsə, bu zaman sadəcə funksiyadır. Elə bura da yazdığım kimi əvəz edim. Beləliklə, inteqral 0-dan sonsuzluğa e-st-st vur 1. Bura da bunu yenidən yazmasam da olar vur bir t də var. Bilirəm ki, bu sonsuzluq indi sizi narahat edir, ancaq ona geri dönəcəyik. Gəlin indi buna baxaq. Bu limitli eynidir. Limit a yaxınlaşır sonsuzluğa. İntegral 0-dan a-ya e to minus st dt. Yəqin ki, düşündünüz ki, bu bununla demək olar ki, eynidir. Çünki aydındır ki, sonsuzluğu qiymətləndirmək olmaz, ancaq sonsuzluğa yaxınlaşanda limit həld etmək olur. Deməli, tərk törəməni tapaq və qeyri-məxfusi inteqralı və ya qeyri-məxfusi limiti qiymətləndirək. Deməli, e üstdü -st-nin dt-yə nəzərən törəməsi nədir? -1/s e üstdü -st-yə bərabərdir. Düzdür? Əgər əmin değilsinizsə, bunun törəməsini götürün. Bunu -s-ə vursanız, bütün hamsa ixtisar olunacaq və sizdə təkcə e üstdü -st- qalacaq. Gəlin bu bərabərliyi silim. Çünki onu istifadə edə bilərdim. Biz a sonsuzluğa yaxınlaşanda limit yazırıq. Bunu həmişə şey etməsəniz də olar. Ancaq biz ilk dəfədir ki, inteqrallarla işləyirik. Ona görə də limiti yazmağı yadınıza salıram. Tərs törəməni tapdıq. Onu a-0 ilə verilən tərs törəmə ilə qiymətləndiririk. Daha sonra a sonsuzluğa yaxınlaşanda limit götürürük. Deməli, bu a sonsuzluğa yaxınlaşanda limitə bərabərdir. Əgər burada 1-ci a-nı əvəz etsək, -1/s alarıq. t ilə işlədiyimizi unutmayın. Biz t-yə nəzərən inteqral aldıq e üstü -sa düzdür. Bura a qoyanda belə olur. Bəs t 0-a bərabər olar sənəcə olar. t 0-a bərabər olarsa e olar? üstü -s 0 olur. Bütün ifadə 1-ə bərabər olur. Məndə isə sadəcə -1/s qalır. Düzgündür. Biraz aşağı düşüm. Biraz böyük yazdım, ancaq problem deyil. Deməli limit a yaxınlaşır sonsuzluğa -1/s. e üstü -sa burada -1/s. Odur ki, üste gəl 1/s Deməli, a sonsuzluğa yaxınlaşanda limit nəyə bərabərdir? Bu ifadə nə olacaq? Fərz edək ki, a sonsuzluğa yaxınlaşanda s 0-dan böyükdür. Hələlik belə fərz edək. Bunu biraz daha aydın şəkildə yazım. Fərz edək ki, s 0-dan daha böyükdür. Belə fərz etsək, onda a sonsuzluğa yaxınlaşanda limit nəyə bərabər olacaq? Bu ifadə 0-a bərabər olacaq. Düzdür? e^-q çox kiçik ədəddir. e^-q isə daha kiçik ədəddir. Deməli, e yes, üstü məmisu sonsuzluq sıfıra yaxınlaşır. Odur ki, bu ifadə də sıfıra yaxınlaşır. Bu ifadə olduğu kimi qalır, çünki burada a yoxdur. Odur ki, bizdə sadəcə 1/s qalır. Deməli, davam edin. Bu sizin üçün əhəmiyyətli bir andır, çünki siz ilk dəfədir ki, Laplace çevrilməsi ilə tanış oldunuz. Sizə bir neçə videoda göstərəcəyim Laplace çevrilmələrinin bütün cədvəlləri olacaq və biz onların hamısını aydınlıq gətirəcək. Ancaq hələlik ilkin anlayışlar üzərində işləyəcək. Bu Laplace çevrilməsinin cədvəlinə ilkin giriş ola bilər. 1-ə bərabər olan ft funksiyasının Laplace çevrilməsi 1/s-ə bərabərdir. Diqqət edin. Biz t funksiyasından Google bu əslində T-dən aslı deyildi. Google funksiyasına keçdik. Təxminən 3 dəqiqə vaxtım qalıb, ancaq məncə başqa bir Laplace çevrilməsi etmək üçün kifayət deyil. Odur ki, onu növbəti videoda göstərəcəyəm. Hələlik